dünyanın bir sıra ölkələrində olduğu kimi Azərbaycana da qaçaqmalçılıq yolu ilə mallar gətirilir. Məhz bu məqsədlə daxil olmuş əməliyyat məlumatları əsasında gömrük orqanları mütəmadi tədbirlər görür. Dövlət Gömrük Komitəsində aparılan struktur islahatları nəticəsində yaradılan Əməliyyat İstintaq Baş İdarəsi bu yöndə hüquq pozmalarla mübarizə işini davam etdirir. Baş İdarənin əsas prioritetlərindən biri şəraitin çətinliyindən və mürəkkəbliyindən asılı olmayaraq işini yüksək səviyyədə təşkil etməkdir. Pandemiya şəraitində belə gömrük orqanlarının iş yükünün artmasına baxmayaraq, Əməliyyat İstintaq Baş İdarəsinin fəaliyyətinə heç bir ləngimə baş verməyib. Xüsusi karantin rejiminin tətbiq olunmasına baxmayaraq, gömrük əməkdaşlarının həyata keçirdiyi uğurlu əməliyyat tədbirləri nəticəsində ötən il ərzində bir çox hallarda külli miqdarda narkotik vasitələrin, psixotrop maddələrin gömrük sərhəddindən qanunsuz keçirilməsinin qarşısı alınmışdır. Nəticədə ümumi statistikaya nəzər salsaq, 2008-2017-ci illər ərzində yəni islahatlardan əvvəlki 10 il ərzində ümumilikdə 3 tona yaxın narkotik vasitə, sonrakı illər ərzində isə ümumilikdə 4 ton 583 kilogram, 65 gram narkotik vasitə qanunsuz dövriyyədən çıxarılmışdır ki, qeyd edilən illər üzrə onlardan 5 ton 647 kilogram, 805 gramını daha təhlükəli hesab edilən narkotik vasitə olan eroin təşkil etmişdir. Bu yerdə qeyd etmək istərdim ki, sözü gedən 5 ton yarım narkotik vasitə olan eroin 85% məhz son 3 il ərzində əməkdaşlarımız tərəfindən aşkar olunmuş və qanunsuz dövriyyədən çıxarılmışdır. Bundan əlavə ötən illə müqayisədə qızıl zinət əşyalarının, qiymətli daşların gömrük sərhədindən bəyan olunmadan qaçaqmalçılıq yolu ilə gömrük ərazisinə gətirilməsi halları da artıb. Cari ilin təkcə 2 ay ərzində 2 fakt üzrə ümumilikdə 8401 karata yaxın brilliant daşların qanunsuz yolla ölkə ərazisinə gətirilməsi cəhdinin qarşısı alınmışdır. Dövlət Gömrük Komitəsinin Əməliyyat İstintaq Baş İdarəsi bu cür hallara qarşı kəskin mübarizə aparmaqla buna yol verən şəxslər barəsində müvafiq araşdırmalar aparıb. Baş İdarənin müstəntiqləri icraatında olan cinayət işləri üzrə istintaq aparırlar. 10 yanvar 2021-ci tarixdə saat 6 ralarında TK 333 sayılı İstanbul Başı Avarası ilə Azərbaycan ərazisinə gəlmiş Azərbaycan vətəndaşı Qocayev Kamil Emiloğlu Haydar Əliyev Beynəlxalq Aeroportunda fəaliyyət göstərən Terminal 1 gömrük postuna keçərkən gömrük nəzarətinə keçərkən saxlanılmış və malların aşağı edilməsini çətinləşdirən üsullardan istifadə etməklə vətəndaşın müşahidə etdiyi çamadana yerləşdirilmiş Nesquik qutularının içərisində və nəm salfetin içərisində eyni zamanda Kenwood markalı şirə çəkənin daxilində gömrük nəzarətinə gizlədilmiş külli miqdarda təxminən ümumi orta bazar qiyməti 485.083 manat 50 qəpik dəyərində olan 3901 tam onda 60 karat brilliant qaşlar aşağı edilərək götürülmüşdür. Hazırda vətəndaşın qeyd olunan qaçaqmalçılıq predmetlərini Birləşmiş Ərəb Əmirliklərində və Türkiyə Respublikasında birlikdə əldə etdiyi cinayətkar qrupunun istintaqla müəyyən edilməmiş digər üzvlərinin müəyyən edilməsi istiqamətində müvafiq əməliyyat istintaq tədbirlərinin həyata keçirilməsi davam etdirilir. 8 avqust 2020-ci il tarixdə Cənub Ərazi Baş Gömrük İdarəsinin Astara Dəmiryolu Gömrük Postunda İran İslam Respublikasından Polşa Respublikasına göndərilən və Azərbaycan Respublikası ərazisindən tranzit qaydasında keçən yük qatarına keçirilmiş yoxlama zamanı kinoloji itlərin vasitəsilə keçirilmiş baxış zamanı 18 ton çəkidə üyüdülmüş gil yükün içərisində 200 kilogram 380 gram çəkidə heroin narkotik vasitəsi aşkar edilərək götürülmüşdür. Qeyd olunan yükə keçirilmiş baxış zamanı müəyyən olmuşdur ki, həmin heroin narkotik vasitəsi Oğuz Dağı MMC şirkətinə məxsus kisələrə qablaşdırılmışdır. Aparılmış yoxlama zamanı müəyyən olmuşdur ki, qeyd olunan üyüdülmüş gil yükü həmin ilin may ayında İran İslam Respublikasından sifariş verilmiş və Azərbaycan Respublikasından İran İslam Respublikasına çatdırılmışdır. Hal-hazırda cinayət işi üzrə istintaq araşdırması davam etdirilir.
3 növr 2020-ci ildə saat 21 radələrində Türkiyə Respublikasından Azərbaycan Respublikasına İstanbul-Bakı aviyarisində gələn Azərbaycan Respublikasının vətəndaşı Samirə Şahverdiyeva məxsus amadanda şübhəli cizgilər aşkar edilmişdir. Qeyd etmək istəyirəm ki, mövcud şübhəli cizgilərlə əlaqədar olaraq şəxs ilkin sorğu-sual edilmiş və sorğu-sual zamanı özünü uşaq həkimi, pediatr kimi təqdim edən Samirə Şahverdiyeva ona məxsus olan çamadanda uşaq yeməklərinin olduğunu bildirmişdir. Gömrük nəzarəti və əməliyyat axtarış tədbirləri zamanı müəyyən edilmişdir ki, az yaşlılar üçün nəzərdə tutulmuş qida məhsulları içərisində əslində qara bazarda qiyməti təxminən 1 milyon manata yaxın olan külli miqdarda 551 qram kokain narkotik vasitəsi, 991 qram metamfetamin psixotrop maddəsi, 13.653 ədəd preqabalin gücü təsir edici maddələri, 283 ədəd ekstazi psixotrop maddəsi aşkar edilir, götürülmüşdür. Şəxs ilkin olaraq şübhəli şəxs kimi saxlanılmışdır və ona məxsus olan Bakı Yasamal rayonunda yerləşən mənzildə axtarış götürmək istintaq hərəkəti həyata keçirilmişdir. Aparılmış istintaq hərəkəti zamanı həmin mənzildən kokain narkotik vasitəsi aşkar edilərək götürülmüşdür. Narkotik vasitələrin, psixotrop, eləcə də güclü təsir edici maddələrin ölkə ərazisinə qaçaqmalçılıq yolu ilə gətirilərək Bakı şəhəri və digər rayonlarda realizə edilməsinin qarşısı alınsa da, İstintaqın əsas məqsəd və hədəfi cinayətkar şəbəkəsinin, eyni zamanda həmin maddələrin Azərbaycanda realizasının necə həyata keçirilməsini müəyyən etməkdir. Aparılmış əməli istintaq tədbirləri zamanı müəyyən edilmişdir ki, xarici ölkədə olan cinayətkar qrupun üzvləri, Amerika Birləşmiş Ştatları, eləcə də Avropa ölkələrində olan mobil operatorlara məxsus mobil nömrələrdən istifadə etməklə Bakı şəhərində narkotik vasitələrin onlayn satışını həyata keçirmişlər. Və həmin şəxslər onlayn satışdan əldə olunan pul vəsaitini bank hesabları üzrə transfer etməklə xarici ölkələrdə köçürmüş və narkotik vasitələri, psixotrop maddələri, narkokuryerlər vasitəsilə şəxslərə çatdırılmasını təmin etmişlər. Narkotik vasitələri satışını həyata keçirən şəxslər hətta az yaşlıların narkotik vasitə aludəsinə çevrilməsinə cəhd göstərmişlər. Belə ki, onlar az yaşlı olan şəxsləri psixi və fiziki asılılıq yaratmaq məqsədi ilə narkotik vasitələri ilkin olaraq ucuz qiymət həmin şəxslərə təklif etmiş, həmin şəxslərdəki həmin asılılıq yarandıqdan sonra, sindrom yarandıqdan sonra həmin maddələri baha qiymətə təklif etmişlər. Aparılmış əməliyyat istintaq tədbirləri zamanı cinayətkar qrupun 4 üzvü Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 206.3.2, 234.4.1, 403, 243.2-ci maddələri ilə şübhəli şəxslərə tutulmuş həmin şəxslərə ittiham elan edilmiş. Bakı Yasamal rayon məhkəməsinin qərarı ilə həmin şəxslər barəsində həbs qəti imkan tədbiri seçilmişdir. 31 dekabr 2020-ci il tarixdə İstanbul-Bakı aviareysi ilə Türkiyə Respublikasından Azərbaycan Respublikasına gəlmiş Azərbaycan Respublikasının vətəndaşına məxsus çamadanda rentgen qurğusu vasitəsilə baxış keçirilərkən şübhəli cizgilər müəyyən edildiyindən həmin çamadan xüsusi lent vasitəsilə işarələnmişdir. Bundan sonra sərnişin qeyd edilən çamadanı gəliş zamanında quraşdırılmış yük lentinin üzərindən götürərkən çamadanın xüsusi lent vasitəsilə işarələndiyini görüb ifşa olunacağını bildiyindən cinayətkar qrupunun digər üzvlərlə razılaşdırmaqla gəliş zamanında olan sanitar qovşağa daxil olmuş və həmin qovşaqda çamadanın üzərində olan xüsusi işarələnmələri sökmüşdür. Buna baxmayaraq onun bu hərəkətləri gömrük əməkdaşları tərəfindən həm vizual müşahidə yoluyla, həm də video müşahidə şəklində izlənməklə müəyyən edilmiş və o yenidən gömrük yoxlamasına cəlb edilmişdir. Keçirilmiş gömrük yoxlaması zamanı çamadanın içərisində olan ayrı-ayrı qablaşdırmaların içərisindən 277 həbdən ibarət ekstazi psixotrop maddəsi, eləcə də 98.8 qram kokain narkotik vasitəsi aşkar edilərək götürülmüşdür. Bundan sonra cinayətkar qrupun digər üzvlərinin müəyyən edilməsi üçün həyata keçirilmiş təxirə salınmış əməliyyat axtarış tədbirləri zamanı cinayətkar qrupunun daha iki üzvü həmin narkotik vasitə psixotrop maddələri təhvil almaq üçün hava limanının yaxınlığında gözləyərkən müəyyən edilərək saxlanılmışdır. Bundan başqa 29 may 2020-ci il tarixdə Dövlət Gömrük Komitəsi Cənub Ərazi Baş Gömrük İdarəsinin Biləsuvar Gömrük Postunda ölkə ərazisindən tranzit keçməklə İran İslam Respublikasından Avstriya Respublikasına quru meyvə yük aparan 2 İran vətəndaşının yük avtomobillərinə gömrük baxışı keçirilərkən avtomobillərin yanacaq çənlərinin metal lövhə vasitəsilə 2 hissəyə ayrılması yolu ilə xüsusi saxlanıc yerinin hazırlandığı və həmin saxlanıc yerində gömrük əməkdaşlarının, eləcə də gömrük yoxlamasının ayrılmaz tərkib hissəsi sayılan kinoloji xidmət itlərinin diqqətini yayındırmaq üçün kəskin qoxuya malik 731 litr məhlulla qarışdırılmış heroin narkotik vasitəsinin cinayətkar qrupun Litva Respublikasında olan üzvlərinə çatdırılması üçün gizlədildiyi müəyyən edilib. Faktla bağlı başlanmış cinayət işinin istintaqı zamanı hər iki şəxs Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq maddələrinə əsasən təqsirləndirilən şəxs qismində cəlb edilmiş və barəsində məhkəmənin qərarı əsasında həbs qəti imkan tədbiri seçilib. Bundan başqa 18 fevral 2020-ci il tarixdə İstanbul-Bakı aviareysi ilə Türkiyə Respublikasından Azərbaycan Respublikasına gələn Azərbaycan Respublikası vətəndaşına məxsus çamadan içərisində şübhəli cizgilər müəyyən edildiyindən
həmin şəxs gömrük yoxlamasına cəlb edilmişdir. Kesilmiş yoxlama zamanı çamadan içərisində olan ayrı-ayrı qablaşdırmaların içərisində ümumilikdə 6800 kapsuldan ibarət pregabalin güclü təsir edən maddəsi, 3185 əbdən ibarət ekstazi psixotrop maddəsi, 277 qram metamfetamin psixotrop maddəsi və 394 qram kokain narkotik vasitəsi aşkar edilərək götürülmüşdür. Faktla bağlı başlanmış cinayət işinin istintaqı zamanı həmin şəxs cinayət məcəlləsinin müvafiq maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilmiş və barəsində məhkəmənin qərarı əsasında həbs qətimkan tədbiri seçilib. Transmilli cinayətkar qruplar tərəfindən küllü miqdarda narkotik vasitələrin qeyri-legal dövriyyəsi ilə bağlı daxil olmuş əməliyyat məlumatı əsasında 31 may 2020-ci il tarixdə Dövlət Gömrük Komitəsi Cənub Ərazi Baş Gömrük İdarəsinin Astara Gömrük Postunda Azərbaycan Respublikası ərazisindən tranzit keçməklə İran Səm Respublikasından Ukraynaya yemiş yük aparan Azərbaycan Respublikası vətəndaşının Astara şəhər sakini idarə etdiyi yük avta nəqliyyat vasitəsi saxlanılmış və növbəti gün, yəni 01 iyun 2020-ci il tarixdə yoxlamaya cəlb edilmişdir. Yoxlama zamanı nəqliyyat vasitəsinin yük yerində olan 1568 qutudan ibarət yemiş yükünün 526 qutusunda örtücü mal qismində istifadə olunmaq məqsədi ilə yığılmış yemişlərin altında malların aşkar edilməsini çətinləşdirən üsullardan istifadə edilməklə qutuların altlıq hissələri ilə eyniliyi təşkil edən sarı rəngli karton kağızların arasında gömrük nəzarətindən gizlədilmiş, hər qutuda bir ədəd olmaqla ümumilikdə 526 ədəd üzəri sarı və yapışqanlı ledlə sarılmış vəziyyətdə olan bağlamalarda ümumi təmiz çəkisi 520 kg 700 qram, yəni yarım tondan artıq ağır tərkibli heroin narkotik vasitəsi aşkar edilərək qanunsuz dövriyyədən çıxarılmışdır. Faktla bağlı əməliyyat istintaq baş idarəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanmış və qanunsuz daşınmanı həyata keçirən nəqliyyat vasitəsinin sürücüsü həmin maddələrlə təqsirləndirilən şəxs qismində cəlb edilərək müvafiq məhkəmənin qərarı ilə barəsində həbs qətimkan tədbiri seçilib. İstintaqla müəyyən edilmişdir ki, ölkə ərazisindən qanunsuz daşınması planlaşdırılan və qara bazar dəyəri təxminən 50 milyon avro təşkil edən qeyd olunan küllü miqdarda narkotik vasitələr geniş şəbəkəyə malik bir dövriyyəyə sahib olan cinayətkar qrupun üzvləri tərəfindən İran Sistem Respublikasında istintaqla müəyyən edilməmiş mənbədən əldə edilərək qabaqcadan yemiş yüklərin arasında gizlədilmiş və İran, Azərbaycan, Rusiya Federasiyası, Ukrayna narkotrafik üzrə İran Sistem Respublikasına Ukraynaya göndərilməklə Avropa bazarlarında satışın həyata keçirilməsi planlaşdırılmışdır. İstintaq zamanı transmilli narko qruplaşmanın fəaliyyətinin qarşısının alınmasına və onların müəyyən edilərək istintaqa cəlb olunmasına yönəli tədbirlər həyata keçirilməklə İran Sistem Respublikasının eləcə də Ukraynanın səlahiyyətli orqanlarına beynəlxalq sorğular göndərilmiş, o cümlədən qrupun ölkə daxilində mümkün əlaqələrin müəyyən edilməsi üçün tərəfindən bir sıra zəruri istintaq hərəkətlər həyata keçirilmişdir. Hazırda qrupun üzvlərinin müəyyən edilməsi istiqamətində istintaq hərəkətləri davam etdirilir. 25 dekabr 2020-ci il tarixdə İstanbul-Bakı aviareysi ilə Türkiyə Respublikasından Azərbaycan Respublikasına gələn Azərbaycan Respublikası vətəndaşı Babayeva İlahə Əziz qızına məxsus bagajda aşkar olunmuş 2 ədəd qəhvə qutusunun içərisindən ümumilikdə 1542 ədəd ekstazi həbləri, 320 qram kokain narkotik vasitəsi və uşaq yeməyin içərisində gizlədilmiş 87 qram bonzai maddəsi aşkar edilərək götürülmüşdür. Qeyd olunan faktla bağlı olaraq 26 dekabr 2020-ci il tarixdə Dövlət Gömrük Komitəsi Əməliyyat İstintaq Baş İdarəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılmış və həmin tarixdə İlahə Babayeva təqsirlənən şəxs qismində cəlb edilərək barəsində Bakı şəhər Yasamal rayon məhkəməsinin qərarına əsasən həbs qətimkan tədbir seçilmişdir. İlkin istintaq zamanı müəyyən edilmişdir ki, İlahə Babayeva əvvəllər də 2 dəfə eyni qaydada narkotik vasitəsini gətirmiş və Azərbaycan Respublikasına Lalə adlı şəxsi təhvil vermişdir. Və sonuncu dəfə gətirdiyi narkotik vasitələrdə məhz həmin Lalə adlı şəxsə təhvil vermək üçün basamaqçı yolu ilə ölkə ərazisində gətirmişdir. Aparılmış təxirəsalınmış istintaq hərəkətləri zamanı Lalə adlı şəxsin şəxsiyyəti müəyyən edilərək onun Bakı şəhər sakini 1993-cü il təvəllüdlü Məmmədova Lalə İlqar qızı olduğu müəyyən edilmişdir. 30 dekabr 2020-ci il tarixdə Lalə Məmmədovanın yaşadığı ünvana keçirilmiş axtarış zamanı küllü miqdarda narkotik vasitələr, psixotrop güclü təsir edən maddələr aşkar edilərək götürülmüşdür. Eyni zamanda həmin axtarış zamanı narkotik və psixotrop maddələrin satışına dair, alqı-satqısına dair qeydiyyat dəftərləri, elektron tərəzilər, həmçinin narkotik və psixotrop tərkibli maddələrin qəbulunda istifadə edilən alət və avadanlıqlar aşkar edilərək götürülmüşdür.
İstintak hərəkətləri davam etdirilən zaman müəyyən edilib ki, Lalə Məmmədova ilə birlikdə yaşayan Kərimova Nərminə Çingiz qızı da cinayətkar qrupun üzvüdür və törədilmiş cinayətlərdə onun iştirakına dair əsaslı şübhələr olduğuna görə 13 yanvar 2021-ci il tarixdə təqsirləndirilən şəxs qismində cəlb edilərək barəsində Yasaman rayon məhkəməsinin qərarına əsasən həbs qətimkan tədbiri seçilib. Hazırda cinayətkar qrupun istintaqla müəyyən edilməyən üzvlərinin müəyyən edilməsi istiqamətində əməliyyat istintaq tədbirləri davam etdirilir. 15 yanvar 2021-ci il tarixdə Bakı-İstanbul aviareysi ilə Türkiyə Respublikasından Azərbaycan Respublikasına gələn Azərbaycan Respublikası vətəndaşı Bayramov Tural üzərində aparılmış şəxsi yoxlama zamanı malların aşkar edilməsini çətinləşdirən üsullardan istifadə edərək ayağına geyindiyi ayaqqabının hər iki tayının içliyinin altında gömrük nəzarətindən gizlətdiyi 78 ədəd qızıl pul sikkəsi aşkarələri götürülmüşdü. Fakta görə təyin edilmiş ekspertiz zamanı ümumi çəkisi 668 qram təşkil edən ümumi dəyəri xeyli miqdarda 78 min manat olduğu müəyyən edilmişdir. Fakta görə Azərbaycan Respublikasının Dövlət Gömrük Komitəsi Əməliyyat İstintaq Baş İdarəsində Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 206.1-ci maddəsi ilə cinayət işi başlanmışdır. İstintaq zamanı müəyyən olunmuşdur ki, Bayramov Tural qeyd edilən sikkələri Türkiyə Respublikasının İstanbul şəhərində istintaqa məlum olmayan mənbədə əldə etmişdir və qaçaqmalçılıq yolu ilə ölkə ərazisini keçirmişdir. 31 avqust 2020-ci il tarixdə Cənub Ərazi Baş Gömrük İdarəsinin Astara Gömrük Postunda İran İslam Respublikasının vətəndaşı Araziyo Abdulrazaq Muradqılıoğlunun idarə etdiyi nəqliyyat vasitəsi əvvəlcədən daxılmış məlumat əsasında saxlanılmış və nəqliyyat vasitəsi əvvəlcədən xidməti itin tətbiqi ilə yoxlanılmışdır. Bu zaman xidməti it həmin daşınan 22 ədəd kənd təsərrüfatı üçün avadanlıq kötən yükündən 12 ədədinə xüsusi işarələrlə reaksiya vermişdir. Kənd təsərrüfatı üçün avadanlıq kötən yükünün metal çərçivəsinin içərisində xüsusi üsulla gömrük nəzarətindən gizlədilmiş, cəmi 598 ədəd bağlamada külli miqdarda 300 kg heroin narkotik vasitəsi aşkar edilərək götürülmüşdür. Nəqliyyat vasitəsinin sürücüsü cinayət hadisəsini törətməkdə təqsirli bilinərək Cinayət Məcəlləsinin müvafiq maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilərək barəsində məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilib. Daxil olmuş əməliyyat məlumat əsasında 13 iyun 2020-ci il tarixdə Azərbaycan Respublikası ərazisindən tranzit keçməklə İran İslam Respublikasından Ukraynaya gedən 3 avtomobili saxlanmış və həmin avtomobilin qoşqusuna keçirilmiş gömrük baxışı zamanı 200 bükümdə ümumi təmiz çəkisi 100 kg 830 qram təşkil edən heroin narkotik vasitəsi aşkar edilərək götürülmüşdür. Satışı məqsədi ilə qanunsuz olaraq külli miqdarda narkotik vasitənin əldə edilməsi, saxlanılması, daşınması və Azərbaycan Respublikasının gömrük sərhədindən, gömrük nəzarətindən gizli qaçaqmalçılıq yolu ilə keçirilməsi faktı əsasında baş idarədə cinayət işi başlanmış və istintaq tədbirləri həyata keçirilmişdir. Ümumiyyətlə Dövlət Gömrük Komitəsinin Əməliyyat İstintaq Baş İdarəsində aparılan cinayət işlərinin spesifikası və qarşıya qoyulmuş məqsədləri yalnız narkotik vasitənin qanunsuz dövriyyəsini məhdudlaşdırmaq və həmin narkotik vasitəni gömrük nəzarətindən keçirilmiş şəxsi cinayət məsuliyyətinə cəlb edilməsindən ibarət deyil. Əsas prioritetlərdən biri də cinayətkar qrupun digər üzvlərinin ifşa edilməsi və onların cinayət məsuliyyətinə cəlb edilməsini təmin etməkdən ibarətdir. Bundan əlavə, baş idarə fəaliyyətə başladığı ilk aylardan korrupsiyaya qarşı kəskin mübarizə aparmaqla buna yol verən gömrük əməkdaşlarını da ifşa edərək onlar barəsində lazımi tədbirlər görüb. Bir çox halda cinayət tərkibli bu kimi əməlləri törədən şəxslər barəsində toplanan materiallar aidiyyatı istintaq orqanlarına göndərilməklə onların cinayət məsuliyyətinə cəlb edilməsinə nail olmuşdur. Belə ki, 2020-ci il ərzində gömrük əməkdaşları tərəfindən törədilən korrupsiya əməlləri ilə əlaqədar 6 fakt aşkar edilmiş və toplanmış materiallar qanuna uyğun tədbirlər görülməsi üçün aidiyyatı üzrə Baş Prokurorluq yanında
Korrupsiya Qarşı Mübarizə Baş İdarəsinə göndərilmişdir. Qeyd edək ki, gömrük orqanları il ərzində orta hesabla 18-20 min hüquq pozma faktının qarşısını alır. Bu faktlar üzrə əsasən gömrük qaydalarının pozulması, malların və nəqliyyat vasitələrinin müəyyən olmuş müddətdə çatdırılmaması kimi inzibat xətaları olsa da, amma orta hesabından 500-ə yaxın da cinayət xarakterli faktlar aşkar olunur. Və bu cinayət xarakterli faktlar üzrə materiallar istintaq aidiyyəti üzrə digər orqanlarına göndərilir, amma özümüzün Əməliyyat İstintaq Baş İdarəsinin İstintaq və Təhqiqat İdarəsinin icraatında olan işlər üzrə orta hesabla il ərzində 400-ə yaxın cinayət işinin istintaqı aparılırdı. Hal-hazır ki, dövrdə pandemiya şəraiti nəzərə alınaraq bu rəqəmlər biraz aşağı düşmüş, amma yenə də hardasa 200 cinayət işinin istintaqını əhatə edir. Bildirək ki, baş idarə bundan sonra da şəraitin çətinliyindən və mürəkkəbliyindən asılı olmayaraq fəaliyyətini daha da yüksək səviyyədə təşkil edərək, xüsusilə korrupsiya halları ilə amansız mübarizəni davam etdirməklə gömrük işi sahəsində baş verən və baş verə biləcək hər bir qanun pozuntusunu vaxtında aşkar edərək adiyyəti tədbirlərin görülməsini təmin edəcək.